uşaqlar. Deməli, gəlmişik baseniyə, evə. Çox möhtəşəm bir yerə gəlmişik. Bunlar nə? Gəl otur sən də bacıqla, iş görmə. Bunlar otur. Ay, indi yeməyin də, mən acanda nə yeyəcək? İndi azalır. Görürsən? Uşaqlar, çox gözəl bir evə gəlmişik, çox möhtəşəm. Hər dəfəsində fərqli yerlərə gəlirik, amma bura lap aşırı bəyəndim. Belə otaqları var. Hamam tualetidir. Hər şey var da, yəni orada saunası var. Birazdan saunanı qoşacağıq. İsti hovuzu var. Yuxarıda da bir yana otağı var. Bunlar bilirsiniz ki, Bakıdadır. Yəni rayona gedə bilməyənlər üçün Bakıda da belə bir şərait qurublar. Hə? 05 nə çəkim? 05 nə çəkim? Onda efeksiz düşür axı. Nəysə, bir dənə qəşəng stolumuzu hazırlayaq arkadaşlar. Görək nə edirik. Bu arada tez gəlmişik ki, axşam evə qayıdacağıq. Havanın qaramağına fikir verməyin. Yoldaşlarımızdan icazə almışıq. Dedilər gedin, axşam gəlib özümüz sizi götürəcəyik. Orada boş-boş yazan qızlar xahiş edib, boş-boş yazmayın. İnanın ki, sizin də əlinizə belə fürsət düşsə, siz də yararlanar. Bəli, Allah yoldaşlarımızın canını sağ eləsin ki, bizi düşünürlər və bizim üçün gözəl belə bir bağ ayarlayıblar və biz də gəlib istirahət eləyə bilirik. Yəni artıq yazmaq sizin elinizdə qalır. Bəli, çünki zaten biz yoldaşlarımızdan xəbərsiz gələ bilmərik. Onlar istəyək gəlir və birazdan oturaq özümüz üçün əylənək. Hava çox soyuqdur, bilmirəm hovuza girəcək yoxsa yox, amma yəqin ki girərik. Bizdə soyuq təsirləmir hal-hazırda. Nəysə, gedim bacıma kömək edeyim. Gör bunlar. Bilirəm, bunların bambulluğuna bax, mən ölüm. Deyəm. Gör nə hayırlar, sağ ol. Gör yataq. Ay, biz də ezilə baxıb duracaq. Mən axşam bunları buraya yapışdırmasam. Get ondan Gəl üstü onlara. Biz et yaxmırdıq ki, elə belə yoxlayırdıq. Yumuşaqlayaq. Vay. Nəysə uşaqlar, stolumuzu hazırlayaq. Mən canlı şeydən tutardı. Nə deyir ona? Əziyyətdən. Boş qablar lazım bizə, çoxlu. Canlı əziyyətdən tutardı, çünki şeydir. Dik silah tökməliyim. Bir dərin boşlar. Bu nə edir? Burada başqa qaldı sənin bana. Yox, belə də. Mən çok Göstərilən ki, həqiqətən hər şey var. Şimdi Instagram izləyicilərim şimdi adını paylaşacağım. Motiba, belə qab da var. Buna nə qoya bilərik? Çipsiləri. Qəşəng. Akurat. Bu arada Xalidə bacımın evdə. Onu ver bura. Onu çoxdur, amma evdə var. Yox, şeylə. Evdə yox. Onu qəşəng akuratla meyvəni Xalidə bacımız belə geçsin bizim. Bunun adı nə dedi Xalidə? Börək. Yəni şaurma kimi bir şey hazırlayıb. Şekilöf getirdi. Çipslerden bölümde. Bak götürün sen geçmek stolumuzu düzenli arkadaşlar. Ne? Bence bunun için sıra gitsin ağzıma hadi. Yox, qab var da, nə olursan ki? Safet qaxtardım. Ne yuxarıda? Dərin qaldı da. Olar. Safet qayna silin elə. Ha, ver mənə. Olsa içi bulaşıq değil ki, yağ bir şeydir də, yürəli şeydir. Gəl tipslər yaşamın içində qarışdıraq falan. Onun. Bunun. Hər su. Bu da Ona meyvə. Rabi, ona meyvəni. Akuratla, krasiv. Neyse, ama bir güzel karıştıramam. Bir karıştıramam, bir keresin bir kenardan çıkıyor. Halam da geleceğinde, halam da sabahlar istedi diye. Maalesef ki gelebilmedi. Gələn səfər inşallah qoşulacaq. Ama biz onu vermiştik ki silah verdik. Yok, silah verdik. Balım öyle tatlı. Aynen, uşaqlar da düşünüblər bu arada. Böyle. Evet. Bu neden oldu? Benim oldu. İlk havalar soğudu diye aile senden uşakların yakamadı. İnşallah gelen sene biz havalar kızsın, Allah korusun, yaya doğru gidelim. Bütün yay uşaklarımızdan burada olacak. İnşallah. İnşallah. Böyle. Bunu çəkirik. Biz bir də diye yoldaşlarımızla daimi deyib görüşəmirik. Çünki Xalidən yoldaşında işi, vaxtı bilinmir. Mənim yoldaşımda bütün gah məclisdə olur, gah mağazada olur deyə. Yəni vaxtları üstüne düşmür. Xalidən yoldaş evdə olanda tacir evdə olmur. Tacir evdə olanda Xalidən yoldaş evdə olmur. Ona qədər biz deyirik ki, onlar konuşamırlar. Başına bak. Yəni də. Vallahi sağ olsunlar ki, özləri görüşəmirlər. Onu görsənlər də mənimki çəkinmək istəməyəcək. Hə, yox, çəkinməyə görə, yox, çəkinməyə Hər görə. şey güzəldir. Orada mal əllərini var. Mal əllərini Çünki orada bəzi xanımlar. Allah aşkına bak. Xanımlar elə şeylər yazır. Bak, bunun dəyəri var, Andolalah, mənim dəyərim var, bunun dəyəri var, evlidir. Soruşursunuz ki, Rabi Subadi, Rabi inşallah Allah'ın izniyle bugün sabah
olacaq. Amma umağa hazırlaşır. Hələ yox da, amma İnşallah, elə bir inşallah. istəyi var da. İnşallah. Allahın izni sağlamaq kucağına alsın. İnşallah elə bir şey gerçək olsun Allahın izni ilə. Mən də ki, sən bacı, mən uşağım olsa vallahi heç bir üzə deməyəcəm. Çünki qorxuram. Ne edirəm deyirsiniz ondan bundan götürürsünüz. Mən də bacı məcburam ki. Bilsinlər Mən də məcburam ki. bilsinlər. Mən də məcburam ki 9 ay. Sizlər kız ödeyim getdim bunu depondan götürüm. Nurcan əmələnə. İnşallah kim uşağı qalan kimi özünü dərd çəkirəm. Heç kimə də oxşatmırıq. Allah hamının öz, necə deyirlər, özünə Ürəyinə görə versin, özünə üçün. Sadəcə onlar bəzi insanlarımız Uşaq da bəs-bəs nə bir dənə şey eləyə bilmirik. Allah hamd olsun, bax qızlara demişəm ki, mən həqiqətən indi qismət. Mən nə qədər desəm də istəmirəm, məni çək. Mən nə qədər desəm də istəmirəm, amma Allahın əlində olan bir şeydir. Qızlara deyirəm ki, vallahi elə bir şey olsa mən gəl onda heç kimə deməyim. Niyə deməyim? Çünki yorumlarınızı oxuyacam, əsəb stres keçirəcəm. Çünki bacı heç nə eləmirəm. Nə eləyirəm? Deyirsiniz ki, ondan götürdü, bundan götürdü, onu elədi, bunu elədi. Yığışdırın da bu temaları. Bəyəm hamı anasının qarnında öyrənir. Hamı hamıdan bir şey götürür də. Bloger nə deməkdir? Mən baxıram Pərvanəyə, Pərvanə bu gün dağa gedirəm, ha qoy gedim mən də çəkim. Onun fərqli kütləsi var, mənim fərqli kütləm var. Digər kanaldan gəlib öz içinizi qurduğunuz mənim kanalıma tökməyin, xahiş edirəm. Hər kəsin fərqli kütləsi var. Onun kütləsi misal üçün, Pərvanənin kütləsi misal üçün öz evini çəkib göstərib. Mən də bu qədər evini çəkmək istəyirəm, göstərmişəm. Nə var ki? Mən də baxdım, nə var ki bunda? O Pərvanənin evinə gedib evini çəkməmişəm ki, öz evini çəkmişəm də və yaxud Pərvanənin getdiyi məktəbi çəkməmişəm ki, öz getdiyim məktəbimi çəkmişəm Yəni də. boş-boş danışmayın, nə sataşdırmıyorum qızım. İnsan yəni valla ona görə Allahın özü çox şeyi həqiqətən də bildirmək fikrim yoxdur. Qəti surətdə bildirmirəm də. Çünki bildirib özümə əsəb stres vermək istəmirəm. Allaha qurban, Allah istəyən hər kəsə övlad versin. Övlada qalanlar da Allah sağ-salamat qucaqlarına almağı nəsib eləsin. Heç kimdən bir şey ki uşağı heç kimdən bəhs eləmir. Allahın əlində olan şeydir. Amma məndə elə bir şey olsa, bax, and olanları sizə bildirməyəcəm. İndirməyin. Şöp. Dedi və getdi. Nə vaxt kimi bildirməyəcəm. Yəni özüm mənə əsəb stres olmaz ha, tar təmiz ondan. Vallahi mən Əsəbləşdin sən. Bax görürsən, mən nə deyim? Bana nə deyim? Mən bildiryorum. Saxla. Ne? Saxla, əsəbləşir. Nəysə, sağ əlini başına. Sağ. Sol əlini. Bana solu da qoyuram, sağı da qoyuram. Niyə? Sol niyə qoyursan? Qız olsun, oğlan da olsun. Qız olsun, oğlan da olsun, değil mi ki? Olsun, olsun. Oynamıram. Şunu saxlayıram. Ya, sən çəkəsən bu. Özün təbii ki, mən çəkmək işini məşğulum. Çək. Mənim içimdə oldu, başatmazsın. Yaz ora, moşu siyəcərini uşaqlar. Sen niye oturdun ki? Mənə deyir getdi, durdum. Ayda, sən halal deyil həyatım. Allah, sən bu yeməkləri Kim bişirir? Bəs mən? Sən nə pişirmişsən ki? O yemək pişir, mən o görüntülü yıldım. Ələqləri mən də yığmışdım. Allah bilir, ən çok məndən danışır. Ən çok kimdən danışırsan görüntülər? Ay qız. Ən əziyyətli işi mən görmüşəm. Nə yapmışsın? Yemişəm. Niyə belə oldu bu? Pərvanda artıq gedib gəlir. Hə, bir Sabahın xeyir. Sabahın xeyir. deməyə xətrinə deyil. Burada şurada olmasın. Düz deyirsən, özü yanında demə Sən xətrimdə. bax, bizim nərimizdə? Qardaşın. Gözəl. Gedəndə bunu götür, bilirsən. Yeməklər xaydiyə aiddir. Gözəl, bunu gedəndə götür, bilirsən, bilməm. İndi bu gün baxacaqlar, dedilər bunu oğlu verməyəcək. Bir də sizə səhər verərdim, yoxdur. Lazım değil mi? Mənə bak. Arkadaşlar, yeməklər xaydiyyənin əziyyətidir. Allah haqqını halal edək. İnşallah halal edək. Halal, halal. Dedim Allah haqqını halal eləsin. Estağfurullah. Neyse arkadaşlar. Halal. Gel ben de bu bir şey var. Nerede Nerede bir tane şey tutmuşsa bu tarafa bu tarafa. Saç yoldu. Neşirəm, mən Sen de sana şöyle əsəbləşməkdən barədə burada. Mən əsəbləşmək olmaz. Ben de bir ona da köməyəm, mən ona Yap da sən Allah. Yaxşı da ki, şişliyi tutmasın. Burada da şişliyi tutur. Meyvə olur, mən niyə doğrayım ki indidən mən? Bana doğru da bir her şey yedim. Qoy. Deyib güləcəyik, əylənəcəyik, meyvə doğramağa Allah. Doğru qoy. Hə, Görsən? Lal dilində başa. Ne başına altında, ne benim, bir yer nerede bak. Dil meyvə yedir. Sana arkadaşlar qovrulma simskadır. Bravo marketten almışım. Ora. Qovrulur yani. niyə burada bunu ora salmırıq ki, hər dəqiqə gedib gəlirik? Əkçislər. Bu başlı Ay başlı. arkadaşlar. Əkçislər yola getirirlər. Anda. Nə Allah, ay Allah. Ha? Tutuşdular. Elleri. Bax, görün, o pediyasınız. Ər. Ellerim canım. Orada deyir ki, əl. Ofeliya pullara baxsa fikir.
Getdik o filmin. O almanı qəşəng doğraya bilirsiniz? Alman belə-belə. Hə, nəzi. Gör orada şey var. Sən saxla, mən necə qalan özüm çəkəcəm. Bacımız yaradır da. Bilinir ki, yəni meyvənin anası sənsən. Bəh. Görürsünüz, biz özümüz üçün nəsə hazırlayanda ondan çəkinmirik. İstəyirik ki, hər şeyin ən yaxşısı olsun. Getdik salamamızı da qoydum. Salama deyib 1 saata maksimum su kimi qap qaynarılacaq. Salamanın qabağındakı pəncərəni aça bilsən, oradan promo banarıq. Oradan promo banarıq ovuza. Nəyə girsən? Nəyə girir o? Hə, mən belə çəkirdim onsuz da. Neyse arkadaşlar, biz indi bundan sonrası niye çəkmirəm? Qoyun onu sizə izah edeyim. Çünki biz indi hal-hazırda görürsünüz ki, rahatıq. Bunu çəkmə əsas budur. İndi hal-hazırda rahat oturmuşuq. Ona görə biz əynimizi falan rahat dəyişib oturmaq istəyirik özümüz üçün. Oturmaq istəyirik də düzdür, əynimizi rahat dəyişib. Ona görə telefonları atırıq yerə. Özümüz üçün istirahət edirik. Gəlmək istəsəniz, buranın səhifəsini də qoyacağım Instagramda sizlər üçün. Yararlanmaq istəsəniz, gəlin, qəşəng istirahət edin. Öpürük sizləri. Bundan sonrası çəkə bilməyəcəm. Çünki baseynə falan girəcək, əynimiz falan rahat olacaq deyə çəkə bilməyəcəm də, yəni belə. Öpürəm sizləri. Bye bye.